Ay salam, Ramazan müəllim, necəsiz? Sağ ol, siz necəsiz? Olar? Buyurun, buyurun, həmişə siz gələsiniz. Həmişə siz gələsiniz. Salam əleykum. Əs-salam əleykum. Ay maşallah. Yəni özü də mayıs ki, soqdur. Yəni o iri ax tutdu. İri biraz, biraz... Ay Ramazan müəllim, o neçə yaş olar? O ağacı bir 15, bəlkə də biraz da çox. Yəni onun mən biraz mütəxəssisi deyiləm, onu... Bəli. Bir 15 yaş olar. İri soqdur bu, mayıs ki, soqdur. Buna mayıs ki deyirlər, daha bilmirəm niyə belə adı mayıs ki qoyublar. Amma iri soqdur, ax tutdur. Yanında quyumdur. O quyudan su da içmək olar, biz amma ağacları suluyuruq. Yəni indi elə o fontana vurulan su quyunun suyudur, yəni nasosla işləyir. Bəli. Onun yanında da heyətdə olan sanuc olur. Ayaq yolu, bəli. Bu da o da tut ağacıdır, o da tut ağacıdır. O qara tut ağacıdır, yanında palmalardır. Yəni o palmalarda bir 10 ildir balaca ağaclar idi, əkdik. Yəni burada nə əkiriksə, Allah şükür hər şey bitir də. Yəni əlindən nəsə düşürsə də, tum da düşür, o da bitir. Yəni bacardığımız qədər yaşıllıq yaratmışıq. İndi baxırıq da, indi həyat deyir, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Məsəl var. Əla. Yəni burada da güllərimizdir, indi o mövsümü güllərdir. Sentyabrda açan var, mayda açan var. Bu rozalar may ayında gəlsəydiniz, bütün həyət, 100-dən artıq burada roza kolu var. Yəni hərəsi bir sortdir. Yəni rəngləri cürbəcürdür, iki rəng olanı var. Bu qaysı ağacı tumdan olub, yəni bir 12 ilin ağacıdır. Bat əriydi, yəni iri əriydi, şirin əriydi, baxa da bilərsiniz. Yəni indi nəvələr gəlir yerdir, bəs nə üçün yaşayır bu həyatda? Ramazan müəllim, bu palma niyə burada ağacın altında qalır? Onu o vaxt biz tut ağacı şeyidir, sonra bu şey elədi, indi yəqin ki, sentyabrda bu tut ağacının qol budağını kəssək, bu inkişaf edəcək. Yəni ola bilsin yerini də deyişək, yəni o bir şey deyir, yəni o vaxt əkliyik. Bəli. Bu ağacı da böyüdürlər. Mənim fikrimcə bu palmalar bu tərəfdən əkilsə, həm evə də gedər. Əlbəttə yaxşı olardı. Yəni indi bir o rusların bir sözü var. Vek živi, vek uçiz də. Yəni yavaş-yavaş öyrənirik. Əncil ağacıdır. Özü bir çox qəribə əncil ağacıdır. 3-4 biri qırmızısı da var, sarısı da var. Yəni bir ağacda 3 cür əncil var. Yəni belə çox belə maraqlıdır. Burada yasəmənlərdir. Heytdə yasəmən çoxdur. Mənim xoşum gəlir yasəmən gülündən. İndi may ayında bu açır, belə qəşəng qoxusu da olur, qəşəng yəni belə bir mənzərə olur. Yəni bu da uşaqlar üçün yerləncək. Hə, bu da yerləncək idi. Bir yerləncək belədir, yerə vurmuşu. Bir yerləncək də daşın üstündə, yəni necə istəyirlər, o cür də dincəlirlər. O böyük ağacıdır. Yəni o qibdəki. Yəni onun da tutu qəşəngdir. İndi deyirsiniz, bu meyvəni də yığılmaq lazımdır. Yəni uşaqlar da məktəbdə gec qutarır, nəvələr gec gəlir, nəvələr gələnəcən tut da qutarır. Yəni belədir də indi həyat. Bu meynələrin hamısını özüm əkmişəm. Hamısı qara şanlıdır, ağ şanlıdır. Bu da mənim oğlumun içidir. Ay maşallah. İndi alabay sortudur. Yəni bu da sakit bir itdir. Yəni düzdür, biraz daha indi. Bunun da hər an bir hobbisi var da. Belə ağıllı baxışı var. Hə, ağıllı baxışı var, gözəl sort itdir. Əl-Ziyan qurmuşum ki, heytdə orada da var, ayaqlı onda da var, Əl-Ziyan burada da var. Yəni hər yerə su çəkmişəm. Bütün heyət, yəni rahatdır sulamaq, yəni deyirəm, yəni bu da bir
yay mətbəxiydi. Bunu da düzəltmişik indi. Elə vaxt oldu ki, yəni gəlib evə daxil olmuruq. Elə burdan istifadə edirik. Yəni, lazımdır həyətdə əlbəttə ki, yay mətbəxi yəni, mütləq olmalıdır. Bura təmir lazımdır da, mən belə başladım. Bir əl iki olmuşdur, da bunu bir sklad kimi yəni bir... O banka, balon, nə bilim, evdən nə çıxdısa, indi nə hazırlayırlar, nə pişirirlər, nə düşürürlər, ora yığırıq ki, gələn də rahat da yəni. Deyirəm Ramazan müəllim, nə gözəl fəvvarəniz var. Zövq alırsan da, oturursan dincəlirsən, doğrudan sərinləşirsən, dincəlirsən. Siz biraz günorta gəlmirsiniz, amma axşam burası çox gözəl olur. Belə əsl bağ evi. Mən dəniz qırağı o vaxt alanda fikirləşirdim ki, burada ağacqanər, düzümücə olacaq, elə şey yoxdur. Yəni, mən elə bir ki, Qubadayım, valla. Çox sərin, çox yaxşı yerdir bura. Mən oğlumun xeyir işi olmasaydım, mən buranı heç vaxt belə satma fikrində olmazdı. Mən cavan oğlandı. 26 yaşı var. Mən də fikirləşirəm ki, onun gələcəyinə görə yəni onu evləndirəyim və yəni işlər görə bilirəm. Özüm də gül həvəskarıyam. İndi görürsünüz, hələ bir bu qədər də evdə var, yəni bitdiklər. Hələ bəzilərində pay vermişik. Kim gəlir, gül düşür, deyir ki, mənə dinləmə ki, götür apar. Yəni özüm xoşum gəlir, özüm hamısın. Tumdan əkirəm, toxumdan əkirəm. Bax, misal üçün bu gülün toxumu var idi, bunu yüzü bir tazın əksir, gələn bir həmin o lilya var orada. Bəli, bəli. Yəni bu toxumlar var belə. Ramazan mənim, burada 12 sotdur. Yəni, bilmirəm, 12-dən bir çoxdur, yəni 13 bir yoxdur, bilmirəm. Amma sənətdə 12 sotdur, çıxarışdır. Burada da güllü çiçəyini bir yaradmışız, yəni hər cürə güllərimiz var. Yəni, çoxdur rozadır, onlar yasəmənlərdir, meynələrdir. Yəni burada ordubad, həmin o ordubad əriyinin başqa növləridir. Bu alça ağacıdır, qırmızı olur. Yəni dəyəndən sonra qırmızılaşır o. Bunlar da hansı biri ağ qayçıdır, biri elə deyirlər. Maşallah. Əhalidir, bu o ağdır. Ağ, elə ağ kimi də yetişir. Və deyirlər bu il əriyi az gətirib. Amma sizin bağa baxanda... Yox, bu il doğrudan da keçən il biz haradasa, mən yalan olmasın, bir... O 6-7 vedrə pay verdim. Keçən il bundan çox idi. Bu il biraz aprel ayı ki, soyuq keçdi, yağışlar yağdı, küləklər oldu. Bu ərik ağacı alça ağacı kimi deyil. Onun gülü balaca külək olan kimi tökülür. Amma alça öz gülünü saxlayır da, meyvəsi ona görə bol olur. Yani keçən il bundan bol idi, düz deyirlər. Nəzərə almışam da, yəni kvadrat şəklində 2 metr yarım məsafəsi bir-birinə mani olmasınlar da. Yəni bəli, ağac bəli. Onda inkişaf edir. Əla. Burada da armud ağacımdır, bu da alça ağacıdır, yəni bu da başqa sortdur, göyəmə də oxşayır, yəni göyəmin dadını verir, yəni dəyəndən sonra. Bunlar göyçə alçasıdır, yəni nəvələr dərib bir-iki dən üstündə qalıb, bunlar tez dəyirlər, yəni haradasa may ayında artıq bunları yemək olar. Yəni bu gavalı ağacımdır, iri gavalıları var, bu, yəni bu da dəyir haradasa avqust ayında. Yəni, iyulda elə balaca qızarır, amma avqustda göm-göy olur. Bunlar da alça ağaclarıdır, bu sarı alçadır. O dəyəndən sonra saralır. Bəli. Burada alma ağaclarım da var. Bax, o belə qeyri-adi bir gavalı növüdür, baba ağac. Bunu mən, yəni, rayondan gətirib gəlmişəm.
kaçmazdan. Qeyri adi gavalıdır. Mən burada belə gavalı görməmişəm. Bir tərəfi ağ olur, bir tərəfi göy. Mən elə bilirdim ki, elə iki tərəfi də göy olmalıdır. Sonra yetişirsən demə, bu növü belə imiş. Yani o heyvan ağaclarında ordumaz heyvəsidir. Yəni özüm rayondan gəlib Kürdəmirdən getirmişəm bunu. Bəli. Ordumaz dedim, üzr istəyirəm. Ordumaz o əriyə, qaysiyaya aiddir. Amma bu heyvan ağacları Kürdəmirdən getirmişəm. Qəşəng heyvəsi olur. Əla. Bu ağacın əriyi misal üçün qaysi üzüm may ayının axırında dəymişdi. Ona şey deyirlər də, o tez yetişən. Bəli, bəli. İndi artıq şey, o meyvələri şey olub, yəni nəvələr yiyən yiyilib, yerə tökülən tökülür. Hə, burada da bir it var, həmin o alabayın ərkəyidir, yəni bəli. O dişidir, bu ərkək. Oğlumun həvəsi var, yəni o da saxlayır. Buna da bu cənnət alması deyirlər, bunu Zaqataldan getirmişdim. Yəni bu da bir qeyri-adi almadır, elə bu boyda olur, balaca, yəni böyümür. Yanında mənim feyxuadır, yəni əkmişəm. Yəni neçə ağac əkmişdim, orada da var, burada var, amma bunun qəşəng olur, belə iri-iri feyxua olur. Bu həmin, o dediyim ordubar qayısının, yəni dedi, yəni qayısılardır, burada yerə düşüb. Yenə baxsız görəsiz ki, mən yalan danışmıram, yəni bu Bakı qayısısı balaca olur. Yəni, burada da bir hind tikmişik, yəni indi kimsizlər gələcəkdə toyuqcuda saxlamaq üçün, bu qış yeridir, o da yay yeri, yəni belə. Bunların ağacları da hamısı gözəl nardır, qara nar deyirlər də, indi o Göyçə cəmatı bilir. Yəni dənə-dənə olur, qara, balaca olur, hə. Amma qəşəng nardır, yəni bu Bakı narı deyil. Bakı narı ağımçı olur, turş olur, amma bu çox şirin olur bunlar. Amma bu da feyfa ağacıdır, bunlar da narlardır. Hə. Yəni heç üçün şeydir, yəni meyvə ağacları. Bu gör nə qədər meyvə gətirib ki, ağac özü sallanıb. Bu da alça ağacıdır, yəni bu da o qırmızı gavalı kimi olur. Yəni o, indi bazarda satırlar, qırmızı alçalar. Bəli. Elə olur, qıdarır. Burada da əzgil ağacımdır, biri qorudur, biri qalıb, iri-iri əzgilləri olur. Yəni, mən yemirəm, amma qonşu gəlir, Sevda xan var, gəlir, aparır. Burada qoz ağacıdır. Torpağı da qumdur. Hə, torpağı da qumdur, burada torpaq tökmüşəm. Yəni burdan Şamaxıdan da torpaq gətirmişəm, tökmüşəm. Bu armud ağacıdır. Yəni o da həmin o dediyim qırmızı alça, xırda, biraz da xırda növüdür. Yəni mən burada qoz ağacıdır görürəm. Bu qoz ağacıdır ha. Yəni nə bacarmışıq onu da eləmişik də. Yəni əlimizdən gələn nə varsa, nəyi görmüşüksə əkmişik. Yəni güllər, bu şam ağacları. Yəni belə sulamaq da ki, bax bütün heyətə truba çəkmişəm, krantı açırsan su gəlir, yəni belə adam gözləyir ki, bir gəlsin qəşəng otursun burada. Bir yaxşı təqaüdçü lazımdır. Otursun burada, həm zövq alsın, həm də ki, bu təbiyyətin qoynunda özünü yaxşı hiss eləsin. Bunlar da güllərdir, yəni bayaq dediyim, özümüz əkmişik hamısını. Yəni, bağda da deyir, bağa baxarsan bağ olar da, yəni baxmasan, əlbəttə ki, onu yığı göstərə bilmirsən. O üzümlərim deyindi, üzüm vaxtı gələrsə sizə də pay verərəm. Yaxşı qara şanıdır, ax şanıdır, kişmiş də var arasında. Yəni hər türlü də çalışmışıq ki, hər türlü meyvə əkək. Bəli. Belə. İndi evə də daxil olsun, ev haqqında sizə məlumat vereyim. 360 kvadratdır, 7 otaqdır. İkisi qonaq otağıdır, biri iş otağıdır, dördü də yataq otağıdır. Ondan əlavə mansart da var, biri mansartdır. Biz orada yəni qabaq babalı oğlum balaca idi, idmanla məşğul olurdu. Ora idman şeyləri düzmüşdük. İndi də nəvələr gəlir, çıxır orada asudə oynayırlar. Yaxşı oradan görsənir, dəniz də görsənir, bağlar da görsənir. Mən vaxtım yoxdur ora çıxmağa, amma cavanlar çıxır baxırlar da. Yəni gözəl havası olur. Axşam heç kondisioner işlətmək lazım deyil. Mən heç işlətmirəm də. İndi o qonaq otağında var, çünki şəhərdən gələnlər biraz gələn kimi isti olur onları, kondisionerlər də yandırırıq. Yəni bu evin işığı, qazı, suyu hamısının qəşəngdir. Heç bir etirazımız o şeylərə, xidmətlərə yoxdur. Su da ki, özünüz görürsünüz ki, necə gəlir. İnternet də ki, burada səhər axşam internet var. Sonra kamera qoşmuşam, yəni indi bu iki gündə internet əsridir. Kamerayla da bağa baxmaq olar, hər şey var.
Yani bugün ne varsa hamısını eləmişik de. İndi sonra da heç burada çox evlərdə rüşotku yoxdur, evin rüşotkuları. Mən elə bil ki, özümü sığortalamaq üçün pəncərələrə rüşotku da vurdum. Ev haqqında da məlumat verim. Yəni ev 12 metrənin 10 metri yerdə. Yəni götürəndə belə 36 şey, yəni ümumi 360 kvadratdır. Birinci mərtəbəyə daxil olan kimi hardasa 30 kvadrat bu foyerdir də. Yəni içəridə. Onu da şkaflarla düzdürmüşəm. Yəni güzgülü şkaflar, paltar açmağa, yəni qış paltarı, yay paltarı. Sağda sanitar qovşaqla hamamdır, ayrıcadır. Yəni sanitar qovşaq ayrıdır, hamam ayrıdır. Foyədən qapı açılır, iri qapıdır, yəni iki haşiyəli qapıdır. Yəni eyni bir 40-lı qapılı. Zal gəlir. Zal 80 kvadratdır. Zaldan, yəni mətbəxə deyil, solda mətbəx yerləşir. Mətbəx haradasa 15 kvadratdır. Mətbəx də yığılıb, müasir, standartlara uyğun. Paltar yuyan, qab yuyan üçün hər şey üçün yeri var. Zaldan baş tərəfindən sağda yenə də bir balaca otaqdır, haradasa bir 8 kvadrat, onu da iş otağı eləmişik. Orada bizim texnikamızdır, kompüterimizdir, sonra bu video görüntümüzdür, internetimizdir, hamısını oraya yerləşdirmişik. Oranda qəşəng mebellə yığdırmışam, yəni o kabinet mebeli kimi, yəni divarda bütün o albomları, yəni kitabları yığmaq üçün şkaflardır hamısı. Bu da bir yataq otağıdır, yəni 30 kvadratdan çoxdur, yəni haradasa 36 kvadratdır. Yataq otağı, birinci mərtəbədə. Bu birinci mərtəbə. Qalxırıq ikinci mərtəbə. İkinci mərtəbəyə daxil olan kimi zaldır. Solda da iki yataq otağıdır. Yəni biri 16 kvadratdır. Biri də haradasa 18 kvadratlı yataq otaqlarıdır. Zaldan o yenə də baş tərəfində sanitar qovşaqdır, amma birlikdədir. Hamamla sanitar qovşaq birlikdədir. Biraz bu tərəfə sol sağda yataq otağıdır. Eyni ilə bərabər o aşağıdakı yataq otağına eyni bərabərdir. O da 36 kvadratdır. Deməli ikinci mərtəbənin zalından da balkona çıxış var. Balkon da haradasa kvadrat metresinə götürücü bir 60 kvadrat yerdir.
balkondan da her şey görsənir. Yani sağda, solda, irəli də, yani görürsən. Bu ikinci mərtəbə. Sonra qalxırıq mansarda. Mansard da ümumi 120 kvadratdır. Yani mansarddan da bir o çardağa deyilən bir qapı qoymuşam. Orada su bakı var 2 tonluq. Ki su olmayanda birdən oldu ki kəsildi. Yəni o 2 tonluq su ilə də işlədəyilə yəni. Düzdür belə hadisə olmayıb. Mən hər ay o bakı boşaldıram, doldururam ki şey olmasın, su qalmasın orada. Amma burada su olmayan vaxtı olmayıb. Yəni həmişə su olur. Onu da qoymuşuq rezerv kimi. Əşyalar haqqında da məlumat verir. Evin əşyalarıdır. Evin əşyaları hamısı yataq otaqlarında, hamısı şeydir, yəni mebellərdir. Qonaq otağında olan o stolun məsəl üçün o masa, masaya 20 adam yerləşir. 18 stuldur. Yəni açılır 20 masadır. Yəni qonaqlıq eləmək üçün, yəni bir şey eləmək üçün yararlıdır da hər şeyə. Hə, qaldı yataq otaqlardır. Mən, yəni bu alan adam kim ki alacaq, sözsüz ki biz halallaşacağıq. Sözsüz ki hansı bir əşyadan xoşu gəlsə, o əşya da yəni danışıqdan keçəcək də. Yəni xoşu gəlməz, xoşu gəlməz, xoşu gələr, gələr də. Bütün ev yəni mebelləşdirilib, əşyalar hamısı öz yerindədir. İndi ola bilsin dizayn baxımından alan adam nəyinsə yerini dəyişdirəcək, nəyinsə yerini qoyacaq. Amma hamısı yataq otaqları, hamısı komplektdir. Yəni, hər şey öz yerində, tumbuçkaları da, kravatları da belə. Polum laminatdır, yəni isti poldur. Sonra o kombin mənim fundasal italyanski kombidir. Yəni 400 kvadrata, yəni texniki parametrlər 400 kvadratdır. Yəni gözəl qızdırır evləri, heç bir narazılıq yoxdur. Ya belə də, yəni hər şey öz qaydasında. İnternet şəbəkəsidir, sonra hər bir şeydir, video görüntüdür. Bağda 8 dənə kamera ilə hər tərəfi bağın görmək olur. Bağın öz işıqlandırma sistemi də var, hər şey yanır. Yəni özüm hamısını şey eləmişəm. Sonra da yeganə burada mən nə eləmişəm? Bütün bağlarda 2 fazadır, məndə burada 3 fazadır. Yəni özüm kabellə çəkdirmişəm ki 3 faz olsun. Hərdən də indi ola bilərsiniz ki yay aylarında bu kondisionerlər ki işləyir hamısı. Otaqların hamısında kondisioner var, mənim otağımdan başqa. Yəni, o 3 fazdan onu qoymuşum ki, güc düşməsin, yəni o dözsün də, avtomatlar atmasın. Belə. Ramazan müəllim, bu bağın üstün tərəfləri haqqında bizə bir məlumat verərdiniz. Bu bağın üstün tərəfləri o deməkdir ki, adam bir ev almaq istəyəndə, birinci maraqlanır ki, o evdə yaxınlıqda kimlər yaşayır, kimlər var. Bu çox sakit bir yerdir. Qonşular da hamısı ziyalıdır. Mən bu qonşuları bu pandemiya vaxtında, o SMS vaxtında, biz ki, bayra çıxa bilmirdik, biz qonşular hamımız küsədə yığışdıq, hamımız tanış olduq. Əksəriyyət ziyalılardır. İndi mən onun altdan çəkmirəm, amma alan adam gəlib görəcək ki, o da çox sakit məhəllədir. Ziyalılar yaşayır burada. Yəni, mən burada özümü çox sakit hiss edirəm. Belə, elə bir ki, adamın bütün əsəbləri sakitləşir. Sonra da yaşıllıqdır, nə əkirsən bitir, hər şey var daimi, kommunal, yəni işıq, suyu, heç o burada nə işıq, nə qaz, nə su, onun kəsildiyini görməmişəm. Yəni səhər-səhər elə bil ki, dənizə gedirsən, görürsən ki, hamı sənin gedir piyada, burada çox sadə insanlar yaşayır, yəni bu da əsas şərtdir. Bu üstün cəhəti, yəni mən belə görürəm. Ramazan müəllim, il boyu yaşamaq məqsədi ilə çoxlu suallar verirlər ki, uşaq sabah dərsə gedib gəlmək bəli. Məsələsi var. Yəni, burdan indi 730 metr yola məsafə. Bəli. O da, ardısa, piyada 3-4 dəqiqəlik bəli. Yoldur. Orada çıxandan sonra orada avtobuslar gedirlər, işləyir. Bəli. Azadlıq metro stansiyasına gedən var, Sumqayıta gedən var. 123 sayılı, sonra Binəqədinin o deyirlər Qlavni, o Binəqədə o Qlavni, bəli. O... Yəni bazarın yanına gedən 585 sayılı avtobus var ki, çox gözəl işləyir, Sumqayıt Binəqədi bu yoldan keçir. Sonra 36 nömrəli var, o gedir, nə bilim, Müşubabada buradan keçir, yəni. Sonra 40 nömrəli avtobus var, yəni Sumqayıtdan Spring Otelə kimi gedir, yəni. Sonra burada
məktəb var, yəni burada yaşayanlar var, daim yaşayanlar. Onlar misal üçün oxuyurlar, o pansiyasının yanında bir məktəb var. Ora gedirlər məktəbə. Sumqayıta gedən var. Sumqayıta çatmamış coğrafda məktəb var. Yəni məktəb də belə. Sonra mən hətta görmüşəm ki, şəhər məktəbləri var, pullu məktəblər. Burada bir neçə ailənin uşağı. Onların dalınca o xüsusi marşur avtobuslar gəlir. Yəni üstündə yazılıb ki, Avropa liseyi, nə bilim, başqa-başqa liseylərdir. İndi böyle qonşularımı baxsız görürsünüz, gəlir uzaqdan, heç bir xüsusun olmur burada. Ama ben vurdum. Ramazan müəllim, bəli. Buranın sənədləri nə yerdədir? Sənəd çıxar, torpağın çıxarışıdır. Bəli. Evin kupçasını mən günü səhər ala bilərəm. Çünki özləri gəlmişdilər. Biri var özün gedib müraciət edirsən. Bir bəli. Də var o Sumqayıtın bu ərazi Sumqayıta baxır da. Yəni Sumqayıtın Noxanın Sumqayıt hissəsi. Sumqayıtın beçəyisi gəlmişdi ki, gəlin sizə kupça verək. Mən düşündüm ki, tam hələ ola bilsin ki, 1-2 ilə bir oğlum üçün ev tikərəm ya bir yeni bir tikinti eləyərəm. Onda yenə də tezdən müraciət edər, yenə də tezdən texniki pasport çıxar. Bəli. Ona görə dedim ki, hələ mənə lazım deyil. Amma qonşularım yəni gediblər, bir ikisi mənə dedi ki, biri 800 manat ödəyib rüsum, biri nə bilim 1000 manata yaxın ödəyib. O da kvadrat metrəsinə görə. Yəni, o problem deyil, yəni kupça. Amma torpağın çıxarışı var. Burada da alqı-satqı edənlərdən də bir ikisindən soruşmuşam. Elə torpağın çıxarışı ilə də alqı-satqılarını eləyirlər. Bəli. Yəni şey də var, o katastrofdur deyirlər, nə deyirlər, o da var. Kateqoriyası yaşayışdır da buranın. Bəli. Allah rəhmət eləsin Müzəffər müəllimi Gülümovu. Yəni Sumqayıt Ağsaqqallar Şurasının sədri olub. O mənə danışır ki, 60-cı illərdə buranı o neftçilərə bağ kimi veriblər. Yəni o. Bəli. Onu bura bağ sahəsi olub. Yəni indi Noxanıya sənəddə Noxanı bağları gedir. Bəli. Yəni kub şey, məndə olan torpağın sənədində Noxanı bağı gedir. Öz də burada çox deyir, burada 6-7 min adam yaşayır. Bura üçün qəsəbə statusu vermək lazımdır. Yəni keçən ildə gəldilər, o Sumqayıtdan telefon kommunikasiya idarəsindən telefon da çəkiblər, buraya o stolba düz qapının altındadır. İnternetli də var, amma mən başqa interneti qoşdurmuşam. İndi kim necə istəyər də, mənə şəhər telefonunda lazım olmadığına görə mən çəkdirmədim. Yəni bugün şəhər telefonundan çox az adam istifadə edir. Qazı? Qazı, suyu daimidir, hər şey daimidir. Yəni burada problem yoxdur, hər şey çəkilib, hər şeydir. Gələndə yolda yəqin ki, gördük ki, qaz yəni çəkilib. Özə qazın burada olan, hətta mənə o biri küçənin sakinləri deyir ki, bizdə olan yüksəklik orada yoxdur. Yəni belə. Aydındır. İndi keçək əsas məsələyə. Buyurun. Siz demişdiniz ki, xüsusi endirim olunacaq. Keçən il bizim kanalımızda, yəni 289 min manata satışa çıxarılmışdı bəli. Bu əmlak. Bugünkü gündə hansı güzəştləri eləyirsiniz və hansı qiymətə satırsınız? Keçən il qoymuşdu 289 minə. Bu il xüsusi endirim o deməkdir ki, yəni bu il daimli uşağın da xeyir işi var. Bu il istəyirəm alan da gəlib, belə o necə gəlirlər, alan fikirləşməsin ki, mən ondan nəsə bir pul artıq istəyirəm, ya nəsə, az istəyirəm ki, çox istəmirəm. Yəni, bu il 220 minə təklif edirəm bu bağı. Yəni, sözsüz ki, o texnikadır, bir-iki əşyadır, onu da biz götürəcək. Yəqin ki, o alana da o lazım olur. Aydındır. Çox sağ olun, Ramazan müəllim. Siz də sağ olun. İnanıram ki, Allah təala buranın da müştərisini yetirər. Amin, amin. Alan adam uduzmayacaq. Ümumiyyətlə, qayda belədir ki, alan həmişə udur. O satan adam bir müddət keçir, o aldığı vəsaiti də xərcləyir. Həm bağsız qalır, həm də vəsaitsiz. Tamamilə doğrudur. Yəni, bu bağ özü çox bərəkətli bağdır, çox ruzulu bağdır. Mən burada xeyir işləri görmüşəm, qızlarımın xeyir işləri olub, qonaqlıqlar vermişəm. Yəni, çox gözəl. Belə gələn qonaqlar da heç kim burdan incimiyib. Gələn də bir 15-20 adamın qalmağına da imkan var burada. Yəni evdə 4 yataq otağı var, mansart var. Yəni bilirsiniz, o mən nə deyim sizə, mən Bərdədən, sonra Zaqataldan qonaqlarım gəlmişdi. Yəni mən səhər saydım ki, 25 adam burada axşam gecələyib. Yəni təsəvvür edirsiniz, yəni iri-iri otaqlardır, yəni ailə üçündür. Mən də o vaxt ikəndə özüm də böyük ailəyəm, fikirləşirdim ki, indi ailədir. İndi həyat elə gətirib çıxardım ki,
Her an öz işi var. Yani cavanlar başka cür düşünür. Bağla biraz yani gelip gelen yoktu da yani. Böyle. Oldu Ramazan müəllim. Teşekkür ederim. Məni dəvət elədiniz və mən izləyicilərimi bu əmlakla tanış etdim. Oldu. Çox sağ olun. Mən bir də onu demək istəyirəm ki, sağ ol ki, Vüsal mənim bu işdə bizə köməklik edirsiniz. Amma mən 100% əminəm ki, mən halal adamam. Bu bağ da halal pulla çıxır. Allah sizə ömür versin. Mən istəyərdim ki, bu bağı elə bir halal adam alsın ki, yəni halallıqla da bu meyvələri də halallıqla, hamısını halal edəcəm ona, bütün o zəhmətimi.